Sadece 20. Dünya Çempionatı artık tarixe qovuşdu. Turnirin nəticəsi kifayət qədər məşhur bir deyimi yenidən gündəmə gətirdi. Hamı futbol oynayır, amma Almanlar qalib gəlir. Hər zaman stabil və intizamlı oyunu ilə diqqəti cəlb edən və heyəti gənc, lakin təcrübəli oyunculardan ibarət komanda baş məhçi Yoahim Löw'ün rəhbərliyi altında mundialın baş mükafatına sahib çıxdı. Əlavə edək ki, indiyə deyə Avropanın heç bir təmsilçisi bu qitədə çempionluq sevinci yaşamayıb. Finalda isə Almanyanın rəqibi təcrübəli Argentina millisi oldu. Rio de Janeiro'nun məşhur Maracana stadionunda keçirilən qarşılaşmanı 74.738 tamaşaçı arenadan canlı olaraq izlədi. İlk dəqiqələrdən son ana kimi hər kəsi gərginlik içərisində saxlayan maçda daha çox Alman maşın aktivliyi ilə diqqəti cəlb edirdi. Lakin Cənubi Amerikalılarında müdafiəyə üstünlük verdiyini demək olmaz. Gözəl düşünülmüş kombinasiyalar və dəqiq götürmələrlə bir neçə dəfə hesabı açmağa yaxın olan Argentina yığması da nə qədər çalışsa da fərqlənə bilmədi. 90 dəqiqə ərzində qalibi müəyyən etmək mümkün olmadığından komandalar 2 hissədən ibarət olan ekstra time'dan mübarizə apardılar. Həmin vaxtdan isə Almanlar daha məhsullar yararlandı. Ələ düşən ilk fürsəti Rodrigo Palacio qaçırınca Mario Götze əsl Alman soyuqqanlığı nümayiş etdirdi. 113-cü dəqiqədə vurulan bu gol maçın yekun nəticəsini müəyyənləşdirdi. Almanya 1, Argentina 0 və Almanya kollektivi dünya çempionatının baş mükafatını qazandı. Bununla da Almanlar tarixində 4-cü dəfə mundialın kubokuna sahib çıxdı. Oyundan sonra keçirilən ənənəvi mətbuat konferansında komandaların baş məhçiləri fikirlərini bölüşdülər. Argentina millisinin çalışdırıcısı Alejandro Sabella. Biz final oyununda qələbə qazanmağı iddialı idi. Çox istərdik ki, qalib gələk. Lakin bacarmadıq. Çox məyusam. Futbolçularımdan sonra razı qaldım. Onlar necə lazım idsə elə də oynadılar. Necə komanda olduğumuzu nümayiş etdirdi. Oyuncularımla fəxr edirəm. Almanya millisinin baş məhçisi Joachim Löw'ün fikirləri isə belə oldu. Biz 55 gün idi ki, futbolçularla bir yerdə çalışırdıq. Bu vaxt ərzində çox gərgin işləmişdi. Filip Lam, Bastian Schweinsteiger, Miroslav Klose, Lukas Podolski kimi futbolçular milliyə cəlb olundu. Bu uğura doğru uzun yol qət etdik. Nəhayət istəyimizə çatdıq. Qələbəyə görə futbolçulara təşəkkür edirəm. Cənubi Amerikada keçirilən mundiallar tarixində çempion adını qazanan ilk Avropa komandası kimi tarixə düşdük. Marakanda çempion olmaq qürur vericidir. Oyundan sonra küçələrə axışan Almanyalı azarkeşlər qələbəni özlərinə məxsus şəkildə bayram etdilər. Kimisi sevinc gözyaşlarını saxlaya bilmir, kimisi qışqırır, böyük qələbənin sevincini başqaları ilə bölüşürdü. Məşhur We Are The Champions manısı isə Alman azarkeşlərinin bir növ himninə çevrildi. Məğlubiyyəti həzm edə bilməyən Argentinalı azarkeşlər isə paytaxt Buenos Aires'in mərkəzi meydanında etiraz aksiyası keçirib. Millərlə aksiya iştirakçısı komandanın final görüşündəki zəif çıxışından narazılığını bildiriblər. Məğlubiyyətlə razılaşmayan azarkeşlər Buenos Aires'in bəzi küçələrini yararsız hala salıblar. Əraziyə gələn polis işçiləri aksiya iştirakçılarını dəyənəklərlə sakitləşdirməyə çalışıblar. Beləliklə, Braziliyada keçirilən 20-ci Dünya Çempionatı tarixə qovuşdu. Bu mundialdan danışılanda Almanya millisinin möhtəşəm oyunu, Klozenin dəqiq zərbələri və Dünya Çempionatları tarixində ən yaxşı bombardir adını qazanması, həmçinin meydan sahibi Braziliyanın böyük hesablı məğlubiyyəti yada düşəcək. 2018-ci il Dünya Çempionatı isə Rusiyada təşkil olunacaq. Çimərli futbolu üzrə Azərbaycan milli komandası Avropa superfinalına vəsiqə qazanıb. Komandamız bu uğura keçirdiyi 3 görüşdən ikisində qalib gəlməklə imza atıb. Çimərli futbolu üzrə Azərbaycan milli komandası Avropa superfinalına vəsiqə qazanıb. Rusiyanın paytaxtı Moskvada keçirilən Avropa çempionatının seçmə mərhələsində millimiz ilk oyunda Qazaxıstan yığılmasını 3-1 hesabı ilə məğlub edib. Komandamızın niyyətində qolları Hikmət Bağırov, Amid Nəzərov və Sabir Allah Quliyev vurub. Növbəti oyunda millimiz Estoniya yığmasına 1-2 hesabı ilə uduzsa da, qrup mərhələsinin sonuncu 3-cü oyununda Moldova yığmasına 4-2 hesabı ilə qalib gəlib.
Moldova komandasının qapısından topları Asif Zeynalov, Orxan Məmmədov, Amid Nəzərov və Sabir Allahquliyev keçirib. Qeyd edək ki, millimizin iştirak edəcəyi Avropa Superfinalı avqustun 14-dən 17-sinə kimi İspaniyada təşkil olunacaq.